ziyanlı vərdişlərdən qurtulmaq vacibdir. Bu barədə isə bizimlə bərabər həm söhbət Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin əməkdaşı Nərmin Azadovadır. Xoş gəlmişsiniz Nərmin xanım, salamlayıram sizi. Sabahınız xeyir olsun. Şürdüyü sabahınız xeyir. Ziyanlı vərdiş deyəndə o qədər insanın göz önündə gündəlik yaşantılar, hətta bizim özümüzün diqqət yetirmədiyimiz, amma doğrudan da ziyanlı vərdiş hesab olunan amillər var ki, istərdik bu barədə danışaq. Nəyə diqqət yetirməliyik, hansı nüanslara, bundan necə qurtulmaq olar, mümkündürmü? Yəqin ki, bir Səhiyyə Nazirliyinin nümayəndəsi olaraq bunlar sizin daha çox qabarıq qarşınızda duran planlar silsiləsindəndir. Buyurun. Dünyada ölüm səbəblərinə görə tütün ikinci pillədədir. Böyüklər arasında hər 10 nəfərdən biri tütünün səbəb olduğu xəstəlikdən dünyasını dəyişir. Təəssüflər olsun ki, tütündən istifadə edən insanlar təkcə öz sağlamlığına deyil, ətrafında olan insanların da həyatlarını təhlükə altına atmış olur. Belə ki, siqaretdən istifadə zamanı onun tərkibində olan toksik maddələrin 25% siqaret çəkənin ağciyərinə daxil olur. Digər 75% isə atmosferi zəhərləyir. Və bu zəhərli hava ilə nəfəs alan hər kəs siqaretin zərərli təsirinə məruz qalmış olur. Bu zamanda ikincili tütün çəkmə, yəni pasiv tütün çəkmə yaranır. Bundan əlavə üçüncülü tütün çəkmə də vardır ki, hansı ki qapalı bir məkanda siqaretdən istifadə edilibsə, müəyyən zaman keçsə belə, hətta qapı və yaxud pəncərəni açsaq belə, otağa daxil olan şəxslər yenidən siqaretin zərərli təsirinə məruz qalmış olur. Bu da üçüncülü tütün çəkmə hesab olunur. Yəni bu bir daha siqaretin hansı təsirə, hansı zərərli gücə malik olduğunun sübutudur. Bundan əlavə tütünün tərkibində 7000-ə yaxın kimyəvi maddə vardır ki, bunlardan 70-i kanserogen maddələrdir. Bu da insanlarda bəşəriyyətin ən böyük bəlası olan xərçəng xəstəliyinin yaranmasının əsas səbəbidir. Və təsadüfi deyil ki, ağciyər xərçəngi ilə bağlı ölümlərin 90% məhz siqaretin payına düşür. Təbii ki, siqaretlə mübarizə beynəlxalq səviyyədə aparır. Ölkəmizdə də bu mübarizədə mühüm tədbirlər həyata keçirir. Səhiyyə Nazirliyi və eləcə də Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən bu mübarizə məqsədi ilə maarifləndirici tədbirlər, mühüm layihələr həyata keçirir. Məsələn, 2001-ci ildən Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən tütünlə mübarizə məqsədi ilə qaynar xətt yaradılıb. Qaynar xəttin nömrəsini qeyd etmək istərdim. 050-870-45 nömrəsinə həftənin 5 günü istənilən hər kəs Bakıdan və yaxud digər regionlarda müraciət edə bilərlər. Baxın, Nərmin xanım, hansı situasiyalarda bu qaynar xəttə müraciət etmək olar? Heç olmasa bir sadalayaq, aydın olsun. Ümumiyyətlə, qaynar xətt tövsiyə və psixoloji dəstək məqsədi ilə yaradılıb. Bilirsiniz ki, zərərli vərdişlə mübarizədə insan iradəsi mühüm rol oynayır. Məqsədimiz insanlarda danışıqlar apararaq, onlarda öz güvənin yaranmasına, iradənin formalaşmasına daim dəstək olmaqdır. Təbii ki, psixoloqlarımız da məhz bu yöndə onlarla mütəmadi olaraq söhbətlər, danışıqlar aparır. Çalışırıq ki, daim onların yanında olduğumuzu. Yəni şəkildə, yəni görüşlər keçirilir zənglərdən. Zənglər vasitəsilə əlaqə saxlayırıq və mütəmadi olaraq özümüz onlara geri dönüş edirik. Belə deyək, onları nəzarət altında saxlayırıq. Onlara bir daha qeyd edirəm, tövsiyə və psixoloji dəstək göstəririk. Hətta o operator qismində olan insanlar psixoloqlardır. Bəli, bəli. Bizim psixoloqlar onlarla əlaqə saxlayır. Bu qaynar xəttə nəinki siqaretdən istifadə edən insanlar, onların yaxınları da müraciət edib tövsiyə və psixoloji. Zərərli vərdiş deyən yəni tək siqaret istifadəçiləri mi nəzərdə tutulur ya digər narkotik vasitədən istifadə edən alkoqollu içkilər? Təbii ki, narkotik və alkoqollu içkilər də zərərli vərdiş hesab olunur. Bundan əlavə siqaretlə yanaşı elektron siqaret və qəlyandan da istifadə zərərli vərdiş hesab olunur. Çünki bəzi son dövrlərdə gənclər arasında elektron siqaretə və qəlyana marağın artdığının daha çox şahid oluruq. Xüsusilə xanımlarımız son dövrlərdə elektron siqaretdən daha çox istifadə edir. Müəyyən dadlandırıcıların. Bəli, çox təəssüflər olsun ki, sırf marketinq siyasətinə xidmət edən elektron siqaretlərin ictimaiyyətə təqdim olunmamışdan qabaq dırnaqarası reklamı verildi ki, elektron siqaretlər siqaret deyil, onlardan qorunmaq üçün bir vasitədir. Təkrar eləyə zəhmət olmasa bir də nömrəni. 050-870-45. Əsas məsələlərdən biri Nərmin xan, valideynlərin evlatları ilə necə davranma məsələsidir, necə bilməlidirlər ki, evlatları tütündən istifadə edirmi və yaxud da kəm yaşları ilə birlikdə asudə vaxtlarını məncə necə dəyərləndirir bu məqamlara? Yəni, necə dəstək olmalıdır valideyn, necə kömək olmalıdır, necə agah olmalıdır?
Bilirsiniz, uzun illərdir ki, biz hesab etmişik ki, gənclərin siqaretə meyil etməyində səbəb onların ətrafdakı dostları insanlardır. Lakin bugün qeyri-rəsmi məlumat əsasən deyə bilərəm ki, gənclərin siqaretə maraq salmağında səbəb məsələ onların valideynləridir. Çünki bir valideyn özü övladının qarşısında siqaretdən istifadə edirsə və yaxud öz az yaşlı övladını siqaret almağa dükkana göndərirsə, artıq o gəncdə siqaretə maraq yaranır və təbii ki, o marağı həyata keçirmək üçün şərait yaranır. Yəni, bugün bilirsiniz ki, 2017-ci ildə qəbul edilmiş qanuna əsasən 18 yaşından kiçik yeniyetmələrə, gənclərə siqaretin satışı qadağandır. Lakin çox təəssüf olsun ki, bugün gənclər öz valideynlərinin adından istifadə edərək siqaret əldə edə bilirlər. Təbii ki, bu qanunla müəyyən cərimələr tətbiq olunur və dərhal lazımi tədbirlər həyata keçirilir. Amma buradan bir daha valideynlərə müraciət etmək istərdik ki, öz övladlarınızın qarşısında siqaret çəkməyin və onları siqaret almağa dükana göndərməyin. Valideyn ilk öncə nümunə olmağa bacarmalıdır. Yəni, övladına sən bunu etmə deməklə nəyisə əldə etmək olmaz. Çalışmaq lazımdır ki, övladlarımıza ilk öncə nümunə olaq. Yəni, özümüz zərərli vərdişdən uzaq olaq ki, onlara da etmə deməyi bacaraq. Yəni, tərbiyə etməyib, tərbiyə göstərək. Bəli, bəli. Ki, nümunə kimi uşaqlarımız da bax. Ümumiyyətlə, zərərli vərdişlərlə mübarizə çox erkən yaşlarından uşaqlara tərbiyə metodu olaraq həyata keçirilməlidir. Yəni, biz çox erkən yaşından öz övladlarımıza, məsəl üçün, su istidir, əlini vurma necə öyrədiriksə, zərərli vərdişləri də bu cür öz övladlarımıza başa salmalıyıq, izah etməliyik ki, nə üçün siqaretdən, nə üçün narkotikadan uzaq durmalıdırlar. Baxın, cərimə deyirsiniz, cərimələrin tətbiqi və yaxud da ki, daha çox olması, yüksək olması məbləği, təsirlidirmi bu məsələyə? Mən deyərdim ki, bu yolda ən mühüm işlərdən biri məsələ cərimələrin tətbiqi, qiymətlərin qaldırılması, ümumiyyətlə qanunvericiliyin möhkəmləndirilməsi mühüm rol oynayır. Belə ki, cərimələrin tətbiqi düşünürəm ki, insanları bir daha düşünməyə vadar edir. Çünki bilirsiniz, qapalı məkanlarda siqaretin satışı, üzr istəyirəm, qapalı məkanlarda siqaretdən istifadə, 18 yaşından kiçik uşaqlara siqaretin satışı, onların siqaretin təbliği qanunla qadağandır. Və bu yolda cərimələrin tətbiqi bir daha deyirəm, həmən gənclərimizə siqareti satanlara və yaxud onlara təbliğat aparanlara geri çəkilməyində mühüm rol oynayır. Əslində, dünya təcrübəsinə baxanda bizim cərimələr o qədər də sərt deyil. Bəli. Yəni, deyək, başqa ölkələrdə hətta dayanacaqda belə ictimai yerlərdə qəti qadağandı siqaret və cərimələr o qədər yüksəkdir ki, yəni bu bir qədər bizim bəlkə də cəmiyyətin humanistliyinə irəli gəlir. Amma düşünürük ki, məsələn, ötən həftələrdə müəllimlərin tədris ocaqları ərazisində siqaret çəkməsinə qadağa qoyulması variantı bu da bir. Bu çox mühüm addım idi. Çünki biz İctimai Səhiyyə və İslahatlar Mərkəzi mütəmadi olaraq məktəblərdə az yaşlı övladlarımızla görüşlər keçirdirik. Təbii ki, onların bu zərərli vərdişdən uzaq durmağında valideynlər qədər müəllimlərin də üzərinə məsuliyyət düşür. Ona görə müəllimlər də az öncə qeyd etdiyim kimi ən azı valideynlər qədər məsuliyyətli olmalıdır. Yəni, bilirsiniz, gənclərə nümunə olmaq lazımdır. Əgər gənc görürsə, müəllim və yaxud valideyn siqaret çəkirsə, artıq onun üçün bir nümunədir. Düşünür ki, o istifadə edirsə, ona heç nə olmursa, deməli, mən də istifadə edə bilərəm. Lakin bu belə deyil, çox təəssüflər olsun ki, siqaret elə bir bəladır ki, dərhal deyil, illər və hətta 10 illiklər sonra öz zərərli təsirini göstərə bilir. Bu da çox zaman gec olmuş olur. Və ən əsas odur ki, yəqin Ərvin xanım razılaşarsınız, Ümumdünya Səhiyyə Təşkilatının da verdiyi açıqlamalarda son illər ani ölümlərin artımı, bir daha deyir ki, burada siqaretin birbaşa iştirakı ola bilər. Ümumiyyətlə, siqaretin insan orqanizminə zərəri hər hansı bir orqanla məhdudlaşdırmaq olmaz. Siqaret ağız boşluğundan başlayaraq insanın bütün orqanlarına, hətta xarici görünüşünə, rənginə, dişlərinin rənginə, tez qocalmasına, ümumiyyətlə, sonsuzluğa qədər aparıb çıxarda bilir və əsas ölüm səbəblərindən az öncə qeyd etdiyim kimi ikinci yerdə məhz siqaret durur. Kütləvi informasiya vasitələrinin bu işdə rolu nə dərəcədə böyükdür? Məsələn, biz maddi bu barədə danışırıq deyə, keçən dəfə sadəcə bir yolda eşitdim elektron siqareti təbliğ edən bir səs. Bu mənə bir qıcıq yaratdı və mən düşündüm ki, demək ki, hər zaman danışmaq lazımdır. Bu barədə demək gərək. Posterlər, video görüntülər, reklam çarxları, bunlar yəqin ki, öz təsir gücünə malikdir. Bilirsiniz, mən ilk öncə yeri düşmüşkən sizə və sizin rəhbərliyə bu cür verilişlərə yol verdiyi üçün, yer verdiyi üçün təşəkkür edirəm. Çünki qeyd etdiyiniz kimi, kütləvi informasiya vasitələrinin bizə dəstəyi bizim üçün çox mühümdür ki, biz öz fikrimizi çatdıra bilirik və marifləndirmə söhbətlərimizi həyata keçirdə bilirik. Çünki gənclərimiz verilişləri izləyir, onlara baxır və bir gəncin belə həyatına toxunmuş olsaq, onu
onu düşünməyə vadar etmiş olsaq, bizim üçün nə gözəl. Və təbii ki, bunun üçün kütləvi informasiya vasitələrinin rolu danılmazdır. Bir qədər də milli mənlikdə və mental dəyərlərdə dəyişiklik etmək gərək. Çünki, Nərmin xanım, diqqət yetirsək, adətən yeni yetmələrin siqaretlə ilk tanışlığı nə vaxt olur? Özünü güvən hiss edəndə, bir qədər mən də atama bənziyirəm, böyük görmək istəyirəm. Yəni, bu cür baxış əslində bizi ziyanlı vərdişə doğru aparır. Bəli, bəli. Yəni, o düşüncəni tərzi dəyişsək, düşünürük, yaxşı nəticələr əldə edə bilərik. Sağlam Uşaq internet portalı fəaliyyət göstərir. Nədən ibarətdir bu portal? Necə istifadə olunur? Yaxın zaman ərzində İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən Sağlam Uşaq internet portalı və mobil əlavəsi ictimaiyyətə təqdim olundu. Biz bütün verişlərimizdə qeyd edirik ki, təkcə gənclərimizi maarifləndirməklə daha çox nəticə əldə edə bilmərik. Onların valideynlərinin və müəllimlərinin də maarifləndirilməsi bu işdə mühüm rol oynayır. Məsələn, bu internet portalda valideynlər və müəllimlər üçün xüsusi bölmələr var. Valideynlər və müəllimlər də bu bölmələrə daxil olub tütün və digər zərərli vərdişlər haqqında məlumat əldə edə bilərlər. Ondan uzaq durmağın yolları barədə bir daha məlumat əldə edə bilərlər. Yəni, bu təkcə gənclərimizi, övladlarımızı deyil, valideynləri və müəllimləri də nəzərə alan internet portaldır. Nərmin xanım, siqaretə başlamaq başqa bir problem, siqaretdən qurtulmaq da başqa bir problemdir. Yəni, artıq uzun illər siqaret çəkən insanlar bu vərdişdən qurtulma şansı nə qədərdir? Ümumiyyətlə, siqaretdən qurtulmaq mümkündür. Bunun üçün illər keçsə belə bunu bacaran insanlar var. Siqaret elə bir zərərli vərdişdir ki, insan var bunu bir etaba, mən çəkməyəcəm deyib, bir gün içində qərar verir. İnsan var onu tərk etmək zaman alır, etap-etap, gün-gün, azalda-azalda davam edir. Yəni, bu sırf insanın iradəsindən asılı olan bir yoldur. Ona görə mən düşünürəm ki, siqaret və yaxud digər zərərli vərdişlərdən qurtulmaq heç zaman gec deyil. Əsas o da bunu istəyək və bunu qarşımıza məqsəd qoyaq. Çox insan biraz həvəsdən düşürsən, da cəb məndə alınmır deyə. Bir məsələ var, Nali, bəlkə də rast gəlmirsən, ya yox. Bir neçə ildə artıq tütün istifadəçiləri o siqaretdən qurtulmağa, belə deyək, can atanda, müəyyən müddət siqaretdən uzaqlaşanda qeyd edilir ki, məndə artıq problemlər baş qaldırdı, müəyyən sağlıq problemləri başladı. Əslində, bilmirəm, adam var mı belə bir şey? Deyil, təzədən başladım yenə istifadəyə, məndə hər şey qaydasına düşdü. Bu qətiyyən belə deyil. Siqaretin tərkibində olan nikotin güclü asılıq yaradan bir maddədir və insanlar müəyyən qısa müddət belə siqaretdən istifadə etsə, artıq onlarda o asılıq yaranır və onlar bu asılıqdan qurtarmaq istəyəndə müəyyən dəyişikliklər baş verir. Bu da onları narahat edir ki, mən özümü narahat hiss edirəm. Lakin bu belə deyil. Əslində, siqaretə atdığımız ilk gündən insan orqanizmdə müsbət geri dönüşlər olur. Sadəcə, insan müəyyən müddət sonra bunun fərqinə varır. Sadəcə olaraq səbr edib o müəyyən müddəti gözləməlidir. Bu sanki bilirsiniz, o pəhrizə oturan insanlar kimi ilk günlər baş ağrılar, yorğunluq, özünü biraz əzgin hiss eləyəndə o dəqiqə deyir ki, yeməmişəm deyə başım ağrıyır. Tamamilə doğrudur. Ona köklənən insanlar siqaretdə də eynən həmin məsələdir. Təşəkkür edirik Nərmin xanım dəyərli tövsiyələrinizə görə və düşünürük, kiçik bir informasiya belə bizim efirdən bu dəqiqələr ərzində yayınlanırsa, bu özü də cəmiyyətimiz üçün, sağlam gələcəyimiz üçün özü də bir tövbədir və onsuz da həyatımız vərdişlərdən ibarətdir. Çalışaq ki, ən çox xeyirli vərdişlərə yer ayıraq və ziyanlı vərdişlərə yavaş-yavaş da olsa həyatımızdan silib ataq. Təşəkkür edirik. Qeyd edək ki, qonağımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin əməkdaşı Nərmin Azadova idi.